Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan və Türkiyə Respublikaları arasında imzalanmış hərbi əməkdaşlıq haqqında sazişə əsasən Naxçıvanda hər iki ölkənin quru qoşunları və hərbi hava qüvvələrinin iştirakı ilə birgə geniş miqyaslı döyüş atışlı, taktiki və taktiki uçuş təlimləri keçiriləcək. Oxu24.com xəbər verir ki, birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və mina atanları, hərbi aviasiya və hava hücumundan müdafiə vasitələri cəlb ediləcək. Təlimlərə hazırlıq çərçivəsində iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyəti və hərbi texnikaları Naxçıvana gəlib. 1 avqust şənbə gününə təsadüf etdiyindən əmək məcəlləsinə əsasən 3 avqust bazar ertəsi ilə yeri dəyişdiriləcək. Bazar ertəsi də qeyri-iş günü olacaq. Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasət Şöbəsinin müdürü Şahmar Mövsümov isə bildirib ki, Qurban Bayramı ilə bağlı müvafiq tədbirlər planı hazırlanır. Onun sözlərinə görə bu bayram digərlərindən fərqli olacaq. Ona görə də xüsusi tədbirlər planı hazırlanır. Xəbər verdiyimiz kimi, xüsusi karantin rejimi qaydalarına uyğun olaraq 25 iyul gecə saat 00-dan 27 iyul səhər saat 06:00-dək müntəzəm və ekspres xətlər üzrə avtobusların fəaliyyəti dayandırılıb. Oxu24.com xəbər verir ki, bugün səhər saat 06-dan itibarən müntəzəm və ekspres xətlər üzrə avtobusların fəaliyyətinə qoyulan qadağa başa çatır. Beləliklə, bugün ictimai nəqliyyat yenidən əvvəlki qaydada vətəndaşların xidmətində olacaq. Ölkəmizdə əhalinin sosial rifahına kölgə salan korrupsiya və rüşvətxor kimi negativ amillərə, o cümlədən xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxan hərəkətlər edərək fiziki və ya hüquqi şəxslərin hüquqlarına və qanuni mənafelərinə yaxud cəmiyyət və ya dövlətin qanunla qorunan mənafelərinə zərər vuran vəzifəli şəxslərə qarşı mübarizə istiqamətində kompleks və ardıcıl tədbirlər davam etdirilir. Baş prokurorluqdan Oxu24.com-a verilən məlumata görə belə tədbirlərdən biri kimi Masallı rayon icra hakimiyyəti başçısının Qarğalıq kənd inzibati ərazi idarəsi üzrə nümayəndəsi Sübhan Zaliyevin və Masallı rayon Qarğalıq kənd bələdiyyəsinin sədr müavini Əziz Ağayevin qanunsuz əməlləri barədə daxil olmuş məlumatlar əsasında Baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində araşdırma aparılır.